أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والصلاة والسلام على رسولنا محمد وعلى آله وأصحابه أجمعين. Hoş gördük sizleri, hürmetli izleyiciler. İnşallah bugünkü dersimizde yine harflerin mehrecinden devam edeceğiz. En son dersimizde biz dad harfinin mehreci olan 8. mehrec hakkında danışmıştık. Bugün ise 9. mehrec olan lam harfinin mehrecinden itibaren dersimize devam edeceğiz. Lam harfi ince bir harftir. Her ne kadar lam olarak söylesek de adını hani lam şeklinde okunur ve ince bir harftir. Çıkış yeri, mehreci ise lam harfinin dilin ön tarafı, yani ucu, dilin ucu. Üst damaktaki dahik, nem, rabaiye ve seniye dişlerine değmekle telaffuz edilir. İndi gelin bakaq görək, dahik neydi? Dahik dişini biz 8. məxrəcdə izah etmişdik ki, bu azı diş deməkdir. Bizim ağzımızdaki azı diş. Bu azı diş üst çənədə həm sol, həm sağ tərəfdə mövcuddur. Nəm isə bu sivri olan bizim el arasında köpək dişi dediyimiz buradaki iki dənə sağda və solda olan sivri dişlərdir. Rəvaiyyə dişləri isə o sivri dişlərin önə doğru olan hissəsində iki yuxarıda, iki aşağıda dörd dənə diş deməkdir. Rəvaiyyə dediyimiz ərbaadan gələn dörd kəlməsini ifadə edir. Fəniyyə isə öndəki ən öndə yuxarıda və aşağıda olan iki dənə dişlərimizdir ki, bunlara ön fəniyyə, fənəyyə deyə dörd dənə cəmi ağızda mövcuddur bu dişlərdən. Bu şəkildə biz dişləri ifadə etmiş oluruq. Yəni bunları niyə görə izah edirik biz burada? Dilin ucu üst damaqdakı, ön tərəfdəki ta dahik dişindən etibarən bu ilərdəki dişlərə təmas eləyərək lam hərfi tələffüz edilir. Yəni, bizim dilimizdəki lə hərfinlə başlayan sözləri ifadə etdiyimizdə, məsələn, laçın, lalə, limon dediyimiz zaman lam hərfi dilimizin ucunun üst tərəfi üst damağa təmas edir. Ancaq ərəb dilində bu hərf oradan tələffüz edilmir. Əgər biz lə deyərək yuxarıya vurarsaq dilimizi, lam hərfini qalınlaşdırmış oluruq ki, bu da bir xatadır. Qısaca söyləmək istəsək, lam hərfində dilimizin ucu üst ön çənədəki bu saydığımız dahik, nab, rəvaiyyə və səniyyə dişlərinə təmas etməkdədir. Yəni, dilin ucunun dəydiyi yer dişlərdir. Və burada bir şey qeyd edək ki, biz həm lam hərfinin məxrəcində, həm də 11-ci məxrəcdə ra hərfində bunu görəcəyik ki, bu hərfi tələffüz etmək üçün bu hərfin meyl etmək, inhiraf deyilən bir özəlliyi var ki, dil adətən məxrəcinə hücum edərək o məxrəcə deyib sonra geriyə dönür. Təbii ki, burada çox uzun müddət qalmayacaq bu, çünki zamani bir hərf deyil, ani səslənən bir hərfdir. Lə, lə və bu irəliyə hücum edib dəydiyi üçündə orta ölçüdə bir şiddət meydana gətirməkdədir. Və bunu da qeyd edək ki, lam hərfində və ra hərfində dil iləriyə doğru hücum edərək məxrəcinə deyib qayıtmaqda olduğunu söyləmişdik və doğuş etibarı ilə, insanın yaratılışı etibarı ilə əgər bir insanın dili biraz qısadırsa, bu insanlarda dil uzandığı zaman məxrəcə tamamən oturmadığından dolayı onlarda lam və ra hərflərinin tələffüzündə biraz problem olur. Və biz bunu görürük ki, bəzi insanlar lam və ra hərfi ilə başlayan sözləri söyləməkdə çətinlik çəkirlər. Məsələn, lalə deyəcəyi zaman aa deyir, bunu söyləyə bilmir. Məsələn, rauf deyəcəyi zaman auf deyir, bunu söyləməkdə çətinlik çəkir. Təbii ki, bu dil qüsurundan irəli gələrək söylənilən xatalarda Qur'an-ı Kerim oxuyacağımız zaman burada hər hansı bir məsuliyyət daşımırıq. Ancaq normal şəraitdə
Biz bu hərflərin tələffüzündə dil ucunu dişlərimizə mütləq şəkildə götürməyimiz lazımdır. Yəni, lə, li, lu, qul, qul. Böyle söylediğimiz zaman biraz daha bu lam harfinin inceldiğini de biz burada görmüş olur. Ama kul, kul diye telaffuz ettiğimiz zaman eğer dilimizi yukarı damağa vurarsak burada lam harfin kalınlaştığını biz görürük ki bu da bir hatadır. Ona göre lam harfini telaffuz ederken bu hususu da göz önünde tutmak lazımdır. Bundan sonraki mehrecimiz ise nun harfinin mehrecidir. Nun harfinin mehreci demek olar ki hərflər içərisində ən rahat və sadə tələffüz edilən bir məxrəzdir. Çünki dil ucu ilə üst ön dişlərin ətləri, yəni üst önümüzdəki səniyyə dediyimiz o ön səniyyə dişlərin ətlərinə təmas edərək nə, nə. Çünki burada dil çox da ileriyə doğru uzanmağa ehtiyac olmadan birbaşa yaxında olduğu üçün həmin məxrəcə və körpə uşaqların da ilk öndə tələffüz etməyə başladıqları səslərindən biri də buradan məhz tələffüz edilməkdədir. Nə, ni, nu. Onun hərfi ilə əlaqəli bunu qeyd edək ki, nun hərfi öz özəlliyində, tərkibində biraz qunnə dediyimiz 17-ci məxrəcdə bunu biraz da daha ətraflı izah edəcəyik. Burun boşluğundan gələn səsə sahib olan, malik olan bir hərfdir. Ona görə bunu tələffüz etdiyimiz zaman istər-istəməz burnumuzun içərisində bir yanğını da hiss edə bilirik biz. Nə, ni, nu şəklində ən, in, un. Bunu biz söyləmişdik, bir hərfin ən düzgün oxunuşunu biz anlaya bilməyimiz üçün o hərfi sükunlu şəklində oxuduğumuz zaman hərfin doğru və ya yanlış olduğunu daha gözəl anlayırıq. Məsələn, ən, ən, əl, əl söylədiyimiz zaman biz bunu görə bilirik. Daha sonraki məxrəcimiz isə ra hərfidir. Buraya keçmədən əvvəl bir şey qeyd edeyim. Nun hərfi və xayşum deyəcəyimiz 17-ci məxrəci bir arada məxrəclər dərsinin ən sonunda bir daha geniş bir şəkildə dəyərləndirəcəyik inşallah. Ra hərfində isə nun məxrəcinin biraz yuxarısı, biraz yuxarısı, arxası, yəni artıq damaq deməkdir bu. Çünki diş ətlərindəydik biz, artıq diş ətlərindən biraz yuxarıya doğru qalxdığı zaman damağa təmas etmiş olur. Ra hərfində isə biz dilimizi artıq nun məxrəcinin biraz yuxarısına və ya sadəcə ra hərfinin tərifini söyləmək istəsək, ra hərfi dil ucunun üst damağa dəyməsi ilə tələffüz edilir şəklində tərif verə bilərik. Təbii ki, ra hərfi ilə əlaqəli də burada biz qısa da olsa bir məlumat verək ki, ra hərfi hərflər içərisində məxrəc etibarilə seçilən ən xüsusi özəlliyi bunun təkrir dediyimiz, təkrarlanan şəkildə bir rıltı səsinin olmasıdır. Və ra hərfi, ümumiyyətlə, təcvid elmində, gələcək dərslərimizdə biz görəcəyik ki, xüsusilə hökmü ra, yəni ra hərfinin oxunma qaydaları adı altında bir dərs keçəcəyik. Bizim oxuduğumuz qiraət İmam Asim qiraətinin həfs rəvayətidir ki, məhz İmam Asim qiraətinin həfs rəvayətində ra hərfi üç şəkildə, qalın, incə və incə və qalın olmaq şəkilində, alt başlıqlarda isə 12 şəkildə, toplam 12 şəkildə 5 yerdə qalın, 4 yerdə incə, 3 yerdə isə incə və qalın olmaqla 12 şəkildə ra hərfi oxunmaqdadır. İnşallah bunları da gələcək dərslərimizdə izah edəcəyik. İndilik burada ra ilə əlaqəli söyləyəcəyimiz xüsus budur ki, ra hərfi hərəkəsi üstün olduğu zaman qalındır, Ri olduğu zaman, əsrə olduğu zaman və ya kəsrə olduğu zaman incədir. Ru olduğu zaman yenə qalındır. Bu xüsusa diqqət edəyin inşallah. Bundan sonraki məxrəcimiz isə bizim 12-ci məxrəcdir. Baxın, gördüyümüz kimi bütün məxrəclərdə yenə də dilin mütləq bir funksiyasının, bir məsələnin içərisində olduğunu biz görürük. Ona görə bu hərflər dil bölgəsindən çıxan hərflər deyə adlandırmışdır. 12-ci məxrəcimizdə isə ba, dəl və tə hərflərini görürük biz. Burada ba hərfin növbəti qalın hərfimiz olduğunu söyləyək. Bu hərfləri tələffüz edərkən dil ucu ilə üst dön dişlərin yuxarı yarısından. Bunu ərəb dilində nısful ə'lə deyə tərif etməkdədir qiraətçilər. Nə deməkdir bu? Belə bir şey düşünəsi olsaq biz, Bu
bizim veya biraz daha yukarıdan bunu daha güzel çekilmesi için gösterer. Bu bizim üst diş etimiz olsa, eğer buradan itibaren aşağıya doğru dişlerimizi düşünsek, mesela bu diye bizim üst ön dişlerimiz olsa, bunu ortadan ayırak biz. Bu yukarı orta olur burası. Bura Arap dilinde nısfül a'la, yukarı orta değildir. Bura ise uç tarafı olmuş olur dişlerimizin. Bunu neye göre söyleyelim? Çünkü bu harfleri telaffuz edeceğimiz zaman dilimizin ucu mes bura temas etmelidir. Buraya değil. Eğer bura temas ederse, mesela t harfi t, t, et, et, et şeklinde telaffuz. Ama aşağıya vurduğumuz zaman t, t şeklinde böyle bir fısıltılı bir keyfiyet olur ki bu t harfinde yanlıştır. Çünkü harflerin sıfatları ve mehrezleri dersini daha etraflı incelediğimiz zaman biz orada T harfinde bu şekilde t, t diye bir özelliğin olmadığını gördük. Ve B harfinde de dilimiz yine en yere temas edecek. B harfi D ve T harfinden farklı olarak kalındır. Ancak biz hatırlıyorsunuz ki geçen derslerimizde boğaz harflerle alakalı dersimizde söylemiştik ki harflerin mehrez, eyni mehrezden çıkan harflerin veya yakın mehrezden çıkan harflerin birbiriyle çok sık münasebetleri vardır. Bakın burada biz bunu yine tekrar görmekteyiz. Lam ile ra, tenin veya sakin nunundan sonra geldiği zaman bir daha gunne kaydelerini meydana getirecek. Lam ile ra özleri öz aralasında, mütegaribeyn kaydasında bir arada olacaklar. 12. mehrezden bahsedeceğimiz zaman ise ba ve den harfleri her ikisi her ne kadar biri ince bir kalın olsa da gargala harfleridir. Daha sonra t, d, ba bunlar yine idgam mütecanisin dediğimiz kaydalar içerisinde mehrezleri eyni olup sıfatları farklı olsa da birbiri arasında idgam kaydasını meydana getirecekler. Yani bu şekilde çok güzel bir uyum içerisinde harfleri biz görmekteyiz. Şimdi burada son olarak harflerle alakalı bunu söyleyek. Ba harfi kalındır, den harfi incedir ancak bu her ikisi galgaladır. T harfi ise yine incedir ve bunların çıkış yerleri de gösterdiğimiz kimi mes dilimizin ucunun üst ön dişlerin yukarı ortasına bunu damağa vurmamalıyız. Çünkü da dediğimiz zaman bunu bazen karıştırırlar. Da, dad harfinde de bu olurdu. Da, dı dediğimiz zaman dilimizin üstü eğer üst damağımıza değirse bu bir hatadır. Bunu damağın aşağısına dişlere indirmek lazımdır. Yani dişimizin mümkün mertebe damağa yakın hissesine yani yukarı ortasına vurarak bo, dı, du, de, di, du, te, ti, tu şeklinde telaffuz edirik. Bugünlük dersimizde anlatacağımız mehrezler de bundan ibarettir. İnşallah yine adetimiz üzere bir sure okuyarak dersimize hitam verek. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق من شر ما خلق وَمِن شَرِّ غَاسِقٍ إِذَا وَقَبَ وَمِن شَرِّ النَّفَّاثَاتِ فِي الْعُقَدِ وَمِن شَرِّ حَاسِدٍ إِذَا حَسَدَ صَدَقَ اللَّهُ الْعَظِيمُ. Allah'a emanet olun. İnşallah bir sonraki dersimizde görüşmek ümidiyle.